xəbərə keçməzdən əvvəl kanala abunə olun və bildiriş zingrovunu aktiv edin. Videonu maksimum dərəcədə bəyənin ki, daha çox insan tərəfindən görülsün. Qondarma Dağlıq Qarabağ Prezidenti Arayk Harutyunyan rəsmi hesabından paylaşdığı videoda Azərbaycan ordusunun Şuşa şəhərindən cəmi 5 kilometr uzaqlıqda olduğunu bildirib. Qondarma Dağlıq Qarabağ Prezidenti Arayk Harutyunyan bildirib ki, Şuşa bizim mənəvi qalamızda hər bir erməni bu qalanı qorumağa borcludur. Azərbaycan ordunun hücumunun qarşısını almaq üçün Şuşanı qorumalıyıq. Bakı Şuşanı zəbt etmək istəyir. Azərbaycan ordusu Şuşanın 5 kilometrliyindədir. Necə deyərlər, Şuşaya nəzarət edən Arsaxa nəzarət edir. Hamının şəhəri müdafiəsinə çağırıram.